Thank you.
Az malım. Bir dakika. Çıkmıyor. Bak böyle yerlerde bazı insanlar bana yakınlaşır deyir ki ölüm ölümüydü. Hiç olmasa Allah ağır gitmesin. Benim evladım da böyle giderdi. Adam var oğlu üzr istedim ifademe görmek. Narkomaniyadan gidir. Başka şeyle gidir. Boşa gelmez halla gidir. Ama dil demeye, söz demeye, ağlamağa bir söz tapıp diye bilmir. Bu küfrəni görəndə, bax, ölümün şərəflisi deyəndə bax buydu. Ölümün şərəflisi deyəndə bax buydu. Ürənlə Camadov xəstəxananın qabağındadır. Tanıyan tanımayan, kolonun bir ucu burada, bir ucu yol mağlanıbdır. Gəlib çıxa bilmir. Nədən? Çünki onu qazandı o. O qazandı. Amma nə eləmək olar? Həyat budur. Barışmaq lazımdır. Amma, ay bacısı, sən bacısısan, bax, yenə də deyirəm. Bax, gör nə deyir. Er şəhidə güllə dəyəndə Allah həmən dəqiqə o ağrını ondan götürür. Heç nə hiss eləmir. Qulaq as. Mən orada da danışacağam. Mənim sözümü kəsmə. Sözü səsin batmasın. Orada da danışacağam. Bax, ondan elə ki deyir güllə dəydi. Yerə yıxılmaq istədi. Allah da sizə. Anan yoxdur. Anan yoxdur. Gör neçə dənə ana sənə əmələ gəldi. Qardaşın biri getdi. Gör neçə dənə qardaş əmələ gəldi burada. Sence son yerini beğenmiştir? Son yerini beğenmiştir? Bura koy. Ha, bura koy. Bura Buram, bakın bura bağlı olmasın. Yok buram, daha gelişlendirək. Bakın. Qoymun bura. Ayana. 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 Ay
وبارك على محمد وآل محمد وارحم محمد وآل محمد تأفزل ما صليت وبركت وكرمت آل إبراهيم وآل إبراهيم إنك حميد مجيد الرحمن الرحيم قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له اللهم صل على محمد. Hamı bir ağızdan iç. Allah şehitlerim der. Allah şehitlerim der. Askerler. Kesmal olsun. Kesmal olsun. Gel aşağı. Gel aşağı. Asın buradan. Asın buradan. Bağır çağına. Babalı açın önce. Tamam. Tövbeyle. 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 Hayır.
Sakit olun. Sakinleri. Bilirsiniz ki, Azərbaycanın əzəli və əbədi düşməni Ermənistan kimi bir dövlətdən qorxur. Və həmişə təxribatlara baxdılar. Bu önlərimiz Heydər Əliyevin başqanı Atom Ordu biləsiniz ki, onun ruhu həmişə şaddır, onun məkanı cənnətdir. Bax, bu bayrağı da mən istəyirəm ki, sizə təhvil verəm. Və bu bayraq ən şehirdə, ən uzay yerdə asıl saxlayır. Hər şey bayraq olur. Allah sizə Amin, amin ya Rabbil alamin. Ellerimizi kaldıraq ilahi dərgaha. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Errahmanirrahim. Malik yevmiddin. İyyake na'budu ve iyyake nestaîn. İhdinas sıratal müstakîm. Sıratal ladîne en'amte aleyhim gayril mağdûbi aleyhim veleddâlin. Bismillahirrahmanirrahim. Kul huvallahu ehad. Allahu samad. Lem yelid ve lem yulad ve lem yekul lehu kufuven. Allahumma salli ala Muhammed. Allah şehitlerimize rahmet eylesin. Vatan sağ olsun. Hadi, verma. Şərait yaradılar, ziyarət edənlər gün qoysunlar. Hərbi sələrə şərait yaradılar. Ay Orhan. Ay Orhan. Mama niye böyle tez apardı sen ay Orhan? Niye böyle tez apardı sen ay kardeşim? Ay kardeşim. Ay Orhan. Sen görmürdün mü biz ne kadar ağrıyorduk? Hadi biz senin olanmadık. Biz olanmadık. Anamızın adına ağrıyorduk. Kim ağrıyorduk?
çiçek Allah'ın dostum ay kurban ay Leyla ay çırağım ay Leyla ay Leyla hadi kardeşini başını yazın eline görün ne güzel kardeşim var görün ne güzel kardeşim var vallahi hasiyeti de böyle güzeldi hasiyeti de böyle güzeldi görün benim ne güzel anam var ama bel ananı da bel oldu var idi yanına böyle tez anam var deli tanrımıza kurban olum ay oğlum. Allah'ım. Deli tanrımıza kurban olum ay oğlum. Tanrım tanrımıza kurban ay oğlum.